Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Ağstafada 8 nəfərə atəş açan 1994-cü il təvəllüdlü Elnur Süleymanovun görüntüsü yayılıb. Süleymanovun fotosunu təqdim edirik. Qeyd edək ki, hadisə dünən səhər saatlarında Ağstafanın Böyük Kəsik kəndi ərazisində baş verib. 4 nəfər ölüb. 4 nəfər yaralanıb. Qətlin qisas məqsədi ilə törədildiyi müəyyən olunub. Kalaşnikov markalı avtomat silahdan istifadə edən cinayətkar polis şöbəsinə gələrək özü təslim olub. Videonu bəyənib kanala abunə olun ki, xəbərdar olasınız. Bizi izlədiyiniz üçün təşəkkür edirik.